Salam dəyərli izləyicilərim, mən bugün ailəmiz üçün ərikdən piroq hazırladım, çox ləzzətli alındı və reseptini məni izləyən xanımlarla paylaşmaq istəyirəm. İndi yay mövsümü olduğu üçün meyvələr boldu, ərik yerinə şaftalı çiyələkdən də istifadə edə bilərsiniz, çox ləzzətli alınır. Piroqu hazırlamaq üçün lazım olan ərzaqları masanın üzərinə düzmüşəm. 150 ml süd, 1 stəkan şəkər tozu, 3 ədəd yumurta, 100 qram kərəyağı, 300 qram un, vanil, qabartma tozu və ərik lazımdır. Əvvəlcə otaq temperaturunda olan yağı götürürəm. Kərəyağını margarin yağı ilə də əvəz etmək olar. Üzərinə 1 stəkandan bir az az şəkər tozu əlavə olunur. Qalan hissəsini də istifadə edəcəm və bir paket vanili əlavə edib mikserlə qarışdırıram. Daha sonra 3 ədəd yumurtanı bir-bir əlavə edib mikserlə qarışdırıram. ...150 ml südü əlavə edib yenə qarışdırılır. 300 qram un götürmüşəm, yəni bir dolu stəkan və yarım stəkan üzərinə qabartma tozunu əlavə edirəm və ələkdən keçirərək xəmirin üzərinə qatıram. Artıq mikserlə qarışdırmağa ehtiyac yoxdur, qaşıqla qarışdıra bilərsiniz və gördüyünüz bu qatılıqda xəmir alınır. On ədəd əriyi iki yerə bölmüşəm ortadan və tavanı yağlayıram. Yağlı kağızdan da istifadə edirəm. Tavanın diametri 24 cm-dir, 22 də ola bilər və xəmiri tavaya, yağlanmış tavaya tökürəm. Xəmri tavanın hər tərəfinə bərabər yaydıqdan sonra ərikləri düzürəm. Ərikləri çox da, yəni xəmirin içinə basmaq lazım deyil. Onsuz bişdiyi zaman xəmir üzərinə çıxacaq. Sonda isə saxladığım şəkər tozundan 50 qram şəkər tozu saxlamışdım. Onu həmin bu əriyin üzərinə səpirəm. Bişdiyi zaman şəkər tozu əriyəcək və əriklərimiz karamelləşəcək. Çox ləzzətli, yumuşaq alınacaq. Əvvəlcədən qızdırılmış 180 dərəcəlik sobada 35 dəqiqə ərzində bişdi. Bişirən hər kəsə indidən nuş olsun deyirəm, çox ləzzətli piroqdur, çayla içməyə məsləhətli piroqdur, dadını hər kəs bəyənəcək.